Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Türkiyəli məşhur aktyor Genco Erkal vəfat edib. Sfera Az Xəbər Türkiyəyə istinadən xəbər verir ki, 86 yaşlı aktyor ağır xəstəlikdən əziyyət çəkirdi. Qeyd edək ki, aktyor bir müddət əvvəl vida məktubu yazıbmış. 1938-ci ilin martında İstanbulda anadan olan Genco Erkal həm teatr, həm də kino aktyoru kimi tanınıb. Aktyor yaratdığı Dostlar Teatrı ilə Türkiyədə siyasi teatrın inkişaf etdirilməsində əsaslı rol oynayıb. Genco Erkal yaradıcılığının bir dönəmində Türkiyənin dünyaca məşhur şairi Nazim Hikmətin şiirlərinin özünə məxsus qiraəti ilə məşhurluq qazanıb. Allah rəhmət eləsin.